Kəlbəcər elinin görkəmli şairi Sücayət Kəlbəcərinin Nəzakət Məmmədova yazdığı şeirdə deyir ki, alım təzə-təzə kəsirdi hələ, sən vara dövlətə satanda məni, məhəbbət yandırıb kül eləmişdi 18 yaşıma çatanda məni. Saçımda dolanan dən idim onda, gözümdə dumandın çən idim onda, özündən xəbərsiz sən idim onda, axtaran da məni, atan da məni. Yolları bad olub ayağım yalın, əlində qalmışam dərdin, məlalın, əridib şəm kimi şirin xəyalım, soyuq zindanlarda yatanda məni. Həqiqət gözünün selində idi, məhəbbət qaşının telində idi, əlin o alçağın əlində idi, həsrətin odlara çatanda məni. Birimiz ağlarıq, birimiz də şən, dağdan ağır dərdli sücayət çəkən, həmişə yadıma sən düşəcəksən, hər ürək ağrısı tapanda məni, hər ürək ağrısı tapanda məni. Şair Sücayətə rəhmət, sizlərə can sağlığı.